Baxın da, indi baxın. Yaxınlaşdır onu. Bu alaşar sözü. 100 dənə təsərrüfatı olan kənd. 100-ə yaxın təsərrüfatı var kəndin. Bunların yazdığı, bu icra nümayəndəliyinin yazdığı alaşar sözünə baxın. Bizim birinci sinif şagirdləri bundan yaxşı yazır. Sən Allah, bizim icra nümayəndəliyinin illərdir bizim kəndə gördüyü tək iş budur. Alaşar sözünü yazıb bura yapışdırmaq, o da görün nə gündədir. Yenə bil birinci sinif şagirdi yazıb. İcra nümayəndəsi geçsin 2 metrə ip alsın, assın özün. Başqa heç bir şey demirəm. Bu bizim icra nümayəndəliyinin qəhrəmanlığı. İndi də gedək icra hakimiyyətimizin qəhrəmanlığına baxaq. Alaşara hansı yol gedir, hansı vəziyyətdə gedir. Ralliyə hazır ol paşa. Çəkbilər, yolu çəkək, yolu yola. İcra hakimiyyətimizin qəhrəmanlığı elədiyi və Alaşara gedən yol. Alaşara qədər. Qardaş, mən bir söz demirəm. 30 kilometr, 40 kilometr ola cəhənnəm. 100-ə yaxın təsərrüfatı olan kəndə qazın turbasını çəkir. Qazın turbasına bax. Bax, gedir. Alaşarın çıxacağına gələndə, girişinə gələndə yox, qaz turbası qutardı. Qardaş, 80-dən yuxarı təsərrüfatdır. Bax, bizim yola bax. Yol da dediyim kimi 30-40 kilometr ola adamı yandırmaz. Bax, 7 kilometr yol icra hakimiyyətinin əlində nə olan şeydir? Bu yol cəhənnəm. Bizim kəndçiləri çağırdılar, yığdılar, dedilər, sevinin və salam. Bundan sonra günə çıxırsınız, yol çəkilir sizin kəndə. Alın, bu da plana da düşür, planı da göstərdilər. Hanı bəs plan? Saxla bu turbanı içəri, saxla. Bir bu turbanı arası çəkirəm, turba var, turba gedir alışaraq. Gətirdilər, burada saxladılar, şey qutardı. Qazdan da əlimizi üzdüyük. Cəmaat qardaş, 22-ci əsrə gedir, 21-ci əsrdir, kosmik dövrdür. Cəmaat kosmosda yaşayır, biz yer kürəsində yaşaya bilmirik. Bax, bizim yola bax, siz alın. Bizim yola kola bax. Hesab verilmiş. Ama bura yaxşı günümüzdür. Bura yaxşı günümüzdür. Gedər müayənə çəkərsən, amma bugün bərbad olan vəziyyəti. Kamera saxlayın. Bərbad olan yeri. Hə, saxla. Hə, 7 kilometr yolu. 7 kilometr yol nə olan şeydir? Axı biz illərdir bu əziyyəti çəkirik. Qardaş, biz bu ölkənin vətəndaşı deyilik. Biz deyilmiyorum sənə. Bu nə əziyyətdir, bu nə itin zülmüdür biz çəkirik. Bunu da ki, baxan da deyəcək, əfsöhə bu da nəyə gül kimi quruntavoy yolları var, cəmaat eləyir hamısını. İllərlə, bax, nəyə görə cəmaat balasının boğazından kəsməli deyil, hər bir ailə, hər bir təsərrüfat nəyə görə hər il 60 manat, 70 manat mən vermirəm, qardaş. Mən balamın çörəyini niyə gətirib tökməliyəm bu yola? Bunu dövlət eləməlidir, qardaş, icra hakimi eləməlidir, icra nümayəndəliyi eləməlidir. Hamısı heç bizim kəndin yolunu tanımırlar, bilmirlər bəlkə də bu kəndə, bu yol bizim kəndə gedir. Nəyə görə biz düzəltməliyik, qardaş? Biz vergi ödəyirik, bunu dövlət düzəltməlidir, bunu hökumət düzəltməlidir, bunu icra hakimiyyəti düzəltməlidir. Pulun ayrılırlar, heç bizim xəbərimiz olmur, plana düşmüşdü. Allah bilsin, nə oldu, vəziyyət hara getdi. Bizə bununla bağlı sənət də verdilər ki, güya çəkilməlidir, yaxın aylərdə başlanmalıdır, ancaq hələ də yaxın ayların axırı gəlməyib. İcra hakimiyyətinə də nə qədər müraciət eləmək olar? Qanunu yazmışıq, 15 günə cavab gəlməlidir. Bu qanunu 15 günə cavab gəlməlidir bizə. Şikayətçiyə müraciət edilən müraciətə görə cavab gəlməlidir 15 günə. 15 günə gəlmirsə, konkret icra hakimiyyəti məsuliyyət daşıyır. Cavab da vermirlər bizə, bu qədər şişiblər. Dəfələrlə ümumi şikayətlər olub, fərdi şikayətlər olub, kənd cəmaatı ilə şikayət olur. Heç birinə cavab verilmir. Nə qazla bağlı verilən şikayətlərə, nə yolla bağlı verilən şikayətlərin heç birinə normal cavab verilmir. Heç əksəriyyətinə ümumiyyətlə cavab verilmir, birinə də sadəcə şablon bir cavab verilib. O cavab da hal-hazırda qalır, bizi saxlayırıq. İndi həmən cavabı çəkib göndərəcəm. Qardaş, yayın günü maşını 2 ilə sürməli deyil yolda. 2 ilə sürməli deyil. 2 ilə maşın sürüləsi yox. Burada ilə uzağı yıxsın 1 kilometr zaddır. İcra nümayəndəliyinin kənd səvvətinin Alaşar kəndindən heç xəbəri yoxdur. Qardaş, qazı da gətirdilər, saxladılar Komanlıda. Asfaltı da gətirdilər, saxladılar Komanlıda. Alaşar kəndi deyiləm, kənd elə bil ki, heç yoxdur. İcra nümayəndəliyində vecinə deyil, heç tələb də eləmir. Alaşar adını da tutmur Alaşarın. Qardaş, haqqını mənim haqqımı sən deməlisən də. Səni nəyə görə otuzdurublar orada?
sən çatdırmamısan da, mənim problemlərimi sən deməlisən. Əgər sən demirsən, sən yalan yerə hökmətdən maliyyələşirsən da, səni nə edirlər, oturtdurublar ki orada. Sən mənim dərdimi, problemimi deməyəndən sonra nə edirəm səni, oturubsan orada. Filan qədər müddətdən sonra nəyə seçiblər səni, gel oturubsan yalan yerə. Nəyə lazımdır ki? Məsələn, mənim dərdimi demək üçün oturubsan da orada. Abi dövlətdən yalan yerə nəyə maşalısın, onda çıx çölə, çıx. Mən öz dərdimi özüm deyənəmsə, özüm lazımı qurumlara, öz dərdimi özüm çatdıranamsa, səni nə edirəm mən? Aşağı ətrafımızda yaradı, yuxarı ətrafımızda da olmalıdır. Təpəmiz dəyir, təpəmiz dəyir. Ağzımıza dilət basaydılar, yenə də bundan yaxşı idi. Cəhənnəm gün kimi yaşayıb gedirdi. Dedilər plana düşüb, qardaş plana düşüb, plandan xəbərimiz olmadı. Plan ariyə düşüb, Allah bilsin. 7 kilometre, 400 metre planda yolumuz var güya. Sənəd üstündə yanvar ayından gözləyirik. Bu ay açılacaq, o ay çəkiləcək. Yanvar ayı, 2-ci yanvara az qalıb. Hələ o plandan xəbər yoxdur. Plan hardadır, necə olacaq vəziyyətə hələ bilmirik. İcra hakimiyyəti də cavab vermirik. İcra hakimiyyətinə yazırsan, heç birinə cavab gəlmir. Sadəcə bir dənə cavab gəlib, şablon cavab. O da toplu halda yazılan mühərizəmizə. Ondan başqa dəfələrlə icra hakimiyyəti kənddə gəlib, kəndə baş çəkib. Hər birində deyib ki, yaxın vaxtda həll olunacaq. 2017-ci, 18-ci ildən bir yana həmən yaxın vaxtlar yoxdur. İlk dəfə 2017-18-də olub. Ondan bir yana hələ o yaxın vaxtlar bilinmir ki, o 2048-dir, 2058-dir. Hansı ildir bilinmiriz. 2000-də olacaq yoxsa yox. Hələ bir şey yoxdur. Abla, kosmik vaxtdan deyirlər də yaxın vaxt. Və yaxın 1000 ildə, 2000 ildə inşallah. İndi çıxaq təpəyə masallarının kətlərindən bəzilərini göstərəcəm, bizdən də yuxarıdır. Onların vəziyyəti gəlib yoxlayarak böyle, bizdən yaxşıdır. Amma Cəlilabadın hazır kəndləri, bu kənd, nə bilim, belə bir abırsa vəziyyətdədir. Yəni gəlib yerində görmək hamısından yaxşıdır. Belə böyük məsafə də döyüdür. Ancaq qazı yox, yolu yox. Bu da bizim əziz yolumuz. Meşənin içində zaman soyuqdan donur, odun problemi. Qaz yox, işıq, normal işıq gəlmir, yol eyni vəziyyət. Nə bilim, inkişaf etmiş Azərbaycanın bərbat kəndlərindən biri, ən başda gələnlərindən biri. Problemi də işıqlandırırsan, cavab verən yoxdur. Dəfələrlə Azərqaza şikayət olunub, dəfələrlə Lənkəran regional bölməsinə gedib onunla bağlı yerində çatdırdı, şikayətlər gedib. Birbaşa Azərqazın rəhbərliyinin qəbulunda olunub, deyiblər ki, bir ay içində sizin kəndə nümayəndə göndəriləcək. 2019-da gedilir, həmən bir ay hələ bilinmir. 2022-ya 2022 qutardı. 3 ildir. Həmən bir aydan hələ xəbər yoxdur, hansı bir aydır. 18-dən bu yana da hər 2 aydan bir, 3 aydan bir Azəryola, Azərqaza, həmçinin Azərişığa, icra hakimiyyətinə, hər birinə də mütəmadə məlumatlar gedir, heç birinə normal cavab gəlmir. Bəzilərinə ki, ümumiyyətlə cavab gəlmir, bəzilərinə deyilər ki, yaxın 2-3 ay ərzində sizinlə əlaqə saxlanılacaq, amma hələ heç bir şey yoxdur. Bu da yolun vəziyyəti. Hatta kəndidir, indi kəndə də gedirik. Kəndə qədər hamısı çəkiləcək. Kəndin ağsaqqallarının ağzına dil attılar, planımız var. Kəndin ağsaqqalları da gəldi, qara saqqalların ağzına dil attı ki, şey o, plana salırlar. Səs eləməyin plandadır, çəkiləcək. Biz də oturmuşuq, planlaşdırmışıq ki, planı görürük. Baxın, yolun vəziyyətinə baxın. İndi bu videonu YouTube-da, Facebook-da, həmsini digər sosial şəbəkələrin hamısını da işıqlandıracaq. Problemi, yol problemi ola, cəhənnəm. Adam deyər ki, bir dənə yolu gözləyirəm. Qardaş, kəndə bir dənə Sovetin dövründə motor qoyublar. Mənim yaşımın üstündə görə bir dənə də mənim yaşımı gələsən, o motorun yaşı eləyər. Onu da ki, nəzərdə tutublar, bəlkə də kənd o vaxt 30-40 təsərrüfat idi. İndi kənddə 90-a yaxın, 90 dənə təsərrüfat var,
ev var, hamısında da yaşayış var. İndi taşı elektron dövrdə başdan ayağa evlərin hamısında elektron əşyalar var. Paltar yuyanı var, qab yuyanı var, soyuducusu var. Hər cür elektrik əşyası var. Motordakı az qalır zırıla da əməlli başdı. İşıqdakı güclə, güclə yanır. Bir-birimizi güclə tapırıq evin içində o işıqdan. Yəni o biabırçılıqdır, o işıq deyil. O elektrik enerjisi deyil. Elektrik enerjisi problem. Yolu problem. Qazı problem. Məktəb başımıza uçurdu. Allaha şükür onu dikdilər. İndi nə vaxt açılışı olacaq? Heç o da ki, yəqin ki, açılışı belə uzanır. Bu illərdə inanmıram, dərs başlayanda o məktəb açacaq. Yəni məktəbi cəhənnəm, üzümüz güldü məktəbçilərdən. Onda bu il dikdilər. Amma yolu yenə problem olaraq qalır. Qazı problem olaraq qalır. İşığı problem olaraq qalır. İşıq xarab olur. Kəndin fədai dəstələri var. Hazır gedir, düzəldirlər, gəlirlər. Telefon sırbaşı aşır. Kətdə cildən pul yığılır, ev başına pul yığılır, stolba alıb əkirir, şunur qırılır, şunur alırıq. Nə bilim, hər şey kəndin maliyyəsi var, kəndin öz büdcəsindən gedir hər şey. Yığılır, zorla yığılır, zorla deyəndə ki, məcburiyyətdən, kimsə işitsin qalınlarda. Gördüyünüz yolun üstünə, hər yerinə 5-6 dinə qum səpilib, ondakı cəmaat hər evə 50 manatdan, indi imkanı olmayan 20 manatdan, imkanı olan 100 manatdan yığıb, balasının boğazından kəsib, verib, bu da töküb yola. Yolun bu vəziyyətdə ya, hamısı kənd cəmatı öz cibindən. Hər biri. Bu vəziyyətdə gəlib çıxmayına heç kim heç yerdən dəstək görmürüz. Hamısı kənd cəmatı öz cibi ilə yolu bu vəziyyətdə çatdırıb. Güc də çatmır, tək problem yol deyil. Meşə problemdir, qaz yoxdur, dəfələrlə qazla bağlı gedib. İşıq sistemi yox vəziyyətdə. Nə bilim, kənd, yəni Azərbaycanın problemli kəndlərindən biri kimi saxlayıblar. İndi nə vaxt qaydasına düşər, nə vaxt həll olar məsələlər bilinmir. Hələ ki, bilinmir. Ve de bahsediyor diye geçiyor.